Səhiyyəmizin inkişafı dedikdə ilk ağlımıza gələn sağlamlığımızın keşiyində duran həkimlərimiz olur. Hacı Zeynalabdin Tağıyev qəsəbəsində 4 nömrəli uşaq poliklinikasında olduq. Mövsüm xəstəlikləri ilə bağlı yayılan infeksiyaların qarşısını almaq, onlardan qorunmaq üçün hansı profilaktik tədbirlər görüldüyünü bilmirik. Elə bu məqsədlə də Hacı Zeynalabdin Tağıyev qəsəbəsi 4 nömrəli poliklinikanın pediatrı Mahirə Rəhimli valideynləri gigiyena və təmizliyə səslədi. Hal-hazırda fəslin birdən-birə qeyri stabil dəyişməsi, uşaqlar arasında kəskin respirator virus infeksiyalarına rast gəlmə ehtimalı çoxalıb. Bu kəskin respirator virus infeksiyası özündə bir çox virus xəstəliklərinin qrupunu özündə birləşdirir. Bunlara qrip, paraqrip, adenovirus, sinsitial respirator virus, rinovirus aiddir və s. Ən çox da bu kəskin respirator virus infeksiyalarına uşaqlar daha çox yoluxurlar. Çünki uşaq orqanizmi bildiyiniz kimi böyüklərə nisbətən immunitet aşağı olduğu üçün bu xəstəliyə yoluxma ehtimalı yüksəkdir. İlk öncə, yəni uşaqların profilaktikası çox vacibdir. Yəni uşaq orqanizmi profilaktikası aparılması pediatrlar tərəfindən gələcək fəsadların ağırlaşmalarının qarşısını alır. Və xroniki infeksiyaların ocaqlarının formalaşması daha tez qarşısı alınır. Müayinə və müalicə mütləqdir. Amma bununla yanaşı, hər bir valideyn öz övladının gigiyena və təmizliyinə mütləq riayət etməlidir. 4 nömrəli poliklinikada peyvənd, laboratoriya, fizioterapiya, ümumi müayinə və müalicələr, bir sözlə, körpələrin sağlamlığı üçün hər cür şərait var. Peyvəndlərdən yayınmaq gələcəkdə ciddi xəstəliklərə yol aça bilər. Odur ki, həkim məsləhəti, müayinə və müalicəsi gərəkli haldır. Bəzən elə xəstəliklər olur ki, onların qarşısını almasaq, gələcəkdə müalicəsi qeyri-mümkün hala gətirilir. Odur ki, hər bir işin öz vaxtı, öz məqamı var. Sağlamlığınızın qeydinə qalın. Ən əsası da körpələrinizin sağlamlığı vacibdir. Sağlam can, möhkəm gələcəkdir. Cəmilə Nəsirqızı, Firuzad Gözəlov, Elvin Qüdrətov, Dünya TV.